2 mol kalium sulfat suda həll edilmişdir. Dissosiasiya dərəcəsi 80% olarsa, məhluldakı kationların miqdarını molla hesablayın deyir. Gəlin baxaq. Kalium sulfat dissosiasiya edəndə kalium SO4 2 kalium müsbət və SO4 2 mənfi şəklində dissosiasiya eləyir. Burada 1 molna kationa baxaq. Neçə mol? 2 mol kation əmələ gəlir reaksiyada. Bir də burada 2 mol verir və dissosiasiya 80%. Biz 2-nin 80%-ni tapaq. Görək nə qədəri dissosiasiya eləyib. O da eləyir 1,6 mol. Deməli, baxaq, yaxşı, 1,6 mol dissosiasiya eləyəndə nə qədər kation? X. Bu tənasübdən X-dən neçə eləyəcək? 3,2 mol kation əmələ gələcək. Cavabımız Y variantı.